Əgər o baz Azərbaycan ərazisində yerləşir, deməli həmən o ümumi komandanlığın tabiçiliyindədir Azərbaycan. Azərbaycanın Ermənistanə qarşı heç bir ərazi iddiası yoxdur. Ermənistan ərazisində hansısa hərbi əməliyyat aparmaq fikri də yoxdur. Bunu Kanal 13-ə müsahibəsi zamanı Haqq Ədalət Partiyasının sədr müavini Polkovnik İsa Sadıkov deyib. Sədr müavini bütün bunlara rəğmən Rusiyanın Azərbaycan ərazisində möhkəmlənməsi və Ermənistan ərazilərində sərhəd boyu yerləşməsinin Azərbaycana yox, məhz Türkiyəyə qarşı olduğunu deyib. Əsən vətənlərim, bax, bəziləri də təqdim edir ki, Ruslar yenə Ermənistanı silahlandırır. Bəli, silahlandırır. Amma Ermənistanı yox, özlərini silahlandırırlar. Öz mövqelərini orada gücləndirirlər. Axır Azərbaycan Ermənistana hansısa bir təhlükə mənbəyi deyil. Azərbaycan Ermənistan ərazisinə iddialı deyil. Azərbaycan Ermənistanla müharibə aparmaq iqtidarında niyyətində deyil. Orada o qoşunların, bazaların genişlənməsi, rusların yeni müasir silahlarla təmin etməsi ilk öncə Türkiyə qarşıdır. Və nəzərə alaraq ki, orada ümumi komandanlıqdır. Ayrı-ayrılıqda ordular fəaliyyət göstərmir. Rusiya ordusu, bazaları və Ermənistan. Orada umum komandanlıqdır. Başa düşürsün. Və əgər o baz Azərbaycan ərazisində yerləşir, deməli, həmən o ümumi komandanlığın tabiçiliyindədir Azərbaycanda yerləşən o baza. Deməli, Azərbaycan da artıq həmən o umum komandanlığın altında, rəhbərliyi altında. Deməli, bunlar birlikdə Azərbaycana qarşı yox, yenə deyirəm, Azərbaycan hansısa bir təhlükə mənbəyi deyil. Deyək ki, ruslara, rus bazəsi və ermənilərə. Bunun hamısı Türkiyəyə qarşı. Və o təxribatlar ki, baş verirdi o həmən sazişdən sonra. O təxribatlar nəticəsində rusların bilavasitə iştirakı ilə onlar bizi cəlb edirdi məcburiyyət qarşısında. Yəni, məcbur edib cəlb edirdi həmən o təxribatlar. Bununla da həmən o sərhədləri tam nəzarət altına götürərək, orada bazalarını genişləndirərək, yəkin Zəngəzur istiqamətində bilirsiniz ki, o razilər rusların sərəncamına verildi. Kəlbəcər istiqamətində sərhədlər tam rusların nəzarət altında Voskepar, deməli o qərb bölgəsi. Qərb bölgəsi də 164 km Qazaqla həm sərhəd, 75 km Tovuzla 240 km-ə qədər də Gədəbəy Daşçısənlə böyük bir ərazidə indi onlar həmən o ruslar. Bu, biz deyilik onlara sərhəd qoşunları, amma əslində bu həmən o hərbi kontingentdir, hərbi bazalardır. Və bu qədər geniş tərkibdə o, hərbi bazalar Azərbaycana qarşıdır. Yox, Türkiyəyə qarşıdır. İndi siz mənə bildirin. Əgər bizim ərazilərimizdən türklərə qarşı istifadə olunursa, əgər bizim iştirakımızla o tərkibi genişləndirərək, gücləndirərək, bunların hamısı da kimə qarşı? Necə ki, Sovetlər zamanı indi də Türkiyəyə qarşıdır. Biz hansı əməkdaşlıqdan danışa bilərik? Hansı əməkdaşlıqdan, dostluqdan, qardaşlıqdan söhbət gedə bilər?